А все нелер дар орда канкрет. Хечне, ничего. Ничего не сказал. Кем кабул эле? Хеч ким, хеч ким кабул эле, они даже не могут определиться, ким чыксын капага. Йо, орда шевемедир, бу киши таанымарам. А bizim hiç kime pretenziyamız yok. Ay hocam, burada bizim sorumuza cevap yoktu. Yanarı burada. Ahır ahır ki bu hardansa çıkmalı da. Bəli. Yemin de samim nravitsa. Deyir harda deyir tüfəklə gəzirlər. Min dənə video var. Hə, tüfəklə. Min dənə video var. Göstərin nədir? Videolar göstərin. Videolar hamısı şey kimə göstərək? Bütün günü Facebook'dadır video. Bu saat bir tane yalancı uşak tüfengiyle sen çık ortalığa. Görün polis meheri bile koyar. Sırazı kulağından tüm aparat polisin şöbesine. Çünkü o öbür şey hiç kim icazetsiz hiç kim hiç değil hanımlar. İcazelere var ona göre değiller. İcazetsiz siz buradan bir attım da atabilmezsiniz. Yani sef attımdan danışıyorum. Hamısı biz deyirik bu belədir. Onlara o da diyana buna da prikaz verən var da. Bu neyinə sən? Bu da çörəyini qazanır, aparır ballarını yedizdirir. Növbəti adımımız bilmir. 26-cı akça Lale xan bilər. Buyurun. Formula günü. Akça burada. Görüm onda nə edəcəklər. Formula günü. Bir dəqiqə. İndi gözləyirik. Uşa birini tutdular, apardılar. İki nəfər. İki nəfər? Kimi? Ага, ну все, да, это следовало ожидать. Olmaz axı belə. Olmaz elə. Deyir ki, mən deyir, icra toplan deyir, icra hakimiyyəti Raya xanım balansında deyir. Ha, yox, icra mübarizdə. Biri deyir balansdadır, biri deyir balansdadır. Yəni, daşa predilitsə, eyni mi olur? Ənvəri də tutub gətirək dedi, o dediyi sözlər, tutub gətirmək lazım idi. Ənvəri də tutub gətirmək olar o. O demişdi axı, biz icra hakimiyyətinin balansında. Heç kimdir bu, heç kimdir. Və icra başçısı çıxsın. Deyir, heç də yoxdur axı. Göstərin, səsi görə nə deyəcə, nə reaksiyə deyəcə, ondan danışma dili bulacaq. Allah'a qalın, bir gəlmiş. Uşaq başı anlatmış. Nə qədər də yazmaq olar. Uşaq deyirəm, kanseleri kitabı dükkanında da kağız qalmayıb. Nə qədər yazmaq olar. Nə qədər yazmaq olar. Yalancı yazacaq. Bu bağışda məni, bu ilə məni görəndə başlar. 50-55 yaşımız var. Uşaq başı anlatır. Elə bir balaca 3 yaşında uşaq. Mən bura ərzə gəlməmişəm yazmağa. Ərzə yazmağa gəlsəm, mən gələrəm bağışda məni. O qədər poçtalar var. Sroçni, platni. Göndərərəm, elə göndərərəm. Mən bura ərzə yazmağa gəlmişəm. O bəlkə uş örgəni bir ərzə yazmağa. O uş övbi sən nədir? O siftədə nələrsin? İcra başçısı. Bakı bir de idarenin bir tane büyüğü olar da 5 tane büyüğü olmaz ki. Bekem onun için lazımdır bu kadar işçi. Mənim için şahsen lazımdır bu kadar işçi. Который ничего не сделает. О, buna yıxır, bu ona yıxır. Biri kserit çıxardır, biri şəxsiyyət vəsiqəsini daşıyır. Biri sonra aparır o şəxsiyyət vəsiqəsini aldığı dəyişir. Mən hara asan xidmətə gəlmişəm, yoxsa icra hakimiyyətinə. Adınız soyadınız? Mən. Üzünüz düşüb, Bizim gənclərimiz stres yaşayır. Bu gənclərin nə vaxtıdır ki, gəlib burada dayanıblar, özlərinin vaxtlarını bura sərf edirlər. Yazıq uşaqlar, hamımızın bu uşaqlar stres keçirir. Gedib işləyib gətirib qəpiyə qədər heyvanları taşıyırlar. Bir dəqiqə qoymuşam, bir də baxım, bir dəqiqə.